Tələbələrdən rüşvət alan Azərbaycan Dövlət Aqrar Universitetinin dekanı Famil Nəsibovun qanunsuz əməlləri ifşa edilib. Baş prokurorluqdan verilən məlumata görə Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsi tərəfindən müəyyən edilib ki, Famil Nəsibov rəhbərlik etdiyi fakültənin bəzi tələbələrinin dərslərdə iştirak etməməsi və imtahanlarda məqbul qiymətlər yazılması müqabilində rüşvət alıb. Onun üzərindən və xidməti otağından iş üçün əhəmiyyət kəsb edən sübutlar aşkar edilib. Famil Nəsibov barəsində cinayət işi başlanılıb.